Yusif Mustafayev musiqiçilərin pulunu vermir. Təbii ki, əməkdar artisti, Azərbaycan Respublikasının əməkdar artisti Yusif Mustafayev. Və deyirlər ki, yanında apardığı musiqiçilərə pul vermir. Musiqiçi yəni sintezatordur, tardır, kamançadır, zərbdir və digər. Bir verilişdə açıqlama sualı veriblər, təsdiq edib, deyib bəli, təsdiqləyib ki, musiqiçilərə pul vermirəm. Amma Yusif müəllim belə etməz, mən gözləmirəm ondan. O elə musiqiçi, elə bir adam deyil. Amma təsdiqləyib açıqlama verib ki, düzdür, mən onların pulunu vermirəm, yığıram. Onlara maşın və başqa ehtiyaclarını almağa kömək edirəm. Yusif müəllim deyib. Rəhmətli klarnet ifaçısı Zahidin pulunu yığdım. Gündəlik 10-20 manat verirdim. Verir, amma az miqdarda verir də pulu da. Getdim ona ev aldım, amma səhv etdim. Gərək öz adıma alardım. Sonra gedib satıb onu, yəni evi satıb Zahid. Mənə zəng etdi ki, evi satdım, sonuncu $100 xərcləyirəm. Hamısının pulunu elə yığıram. Yəni onlara maşın alıram, ev alıram, bağ alıram. Amma 10, 15, 20 manat xərclik üçün pul verirəm. Bilmirəm, bu indi o pul mən düşünürəm ki, onların özünündürsə, seçim özlərinindir də, qoy özləri bilər, qoy küçədə qalsın. Verin pullarını, qoy gedib neynirlər, etsinlər. Bax, görsə sizin də adınızı burada hallandırırlar ki, Yusif müəllim, Yusif Mustafayev bizə pul vermir. Yusif müəllim, verin pullarını. Qoy nəyə istəyirlər xərcləsinlər, sərbəst olsunlar, azad olsunlar öz pullarını xərcləyəndə. Evsiz, eşiksiz qalanda ağılları başına gələr. Məndən bu qədər. Sara Şəfra Bahadurdan, Şəbnəm həkimin əlaqə nömrəsi oradadır. Həkim kosmetoloqum. Sara Şəfra Bahadurdan bu qədər.